Realdasız. Əziz Şuşa beynəlxalq velo yürüşə yekun vuruldu. Bugün Şuşada ikinci mərhələnin finişi artıq oldu. Hamıdan tez 75 iştirakçı arasında hamıdan sürətli Azərbaycan millisinin üzvü Türkiyənin Sakarya komandasının adından çıxış eləyən Elçin Əsədov hamını qabaqladı və birinci mərhələdə olduğu kimi ikinci mərhələdə də finişə birinci çatdı və beləliklə də Elçin hər iki mərhələnin qalibi oldu. Qeyd edim ki, ikinci mərhələdə iştirakçılar Füzuli aeroportundan start xəttinə başladılar və 71 kilometr məsafəni qət etdilər. Bu yol isə zəfər yolundaydı və bu 71 kilometrlik zəfər yolunu qət etdikdən sonra finiş xəttinə gəldilər, çatdılar və bununla da Əziz Şuşa beynəlxalq velo yürüşünə yekun vuruldu. Xatırladım ki, ilk mərhələ Bakıda keçirilmişdi, Pirallahının Nərəkənd Parkında təşkil olunmuşdu. Orada isə 21 kilometr məsafədə fərdi ötüşmədə yarış təşkil olunmuşdu. Orada da Elçin Əsədov hamını qabaqladı, birinci oldu və yenə də ikinci mərhələdə qrup ötüşməsində də Elçin Əsədova çatan olmadı və millimizin üzvü bu dəfə də birinci oldu. Şuşada bayrağımızı ucaltdı və Əziz Şuşa beynəlxalq velo yürüşünün qalibi oldu. Ümid edirik ki, məhz Qarabağda, həm Şuşada, həm Qarabağın digər rayonlarında da artıq beynəlxalq turnirlər təşkil olunacaq. Xatırladım ki, bir müddət əvvəl Suqovuşanda avar çəkmə üzrə yarış keçirilmişdi. Bu dəfə velosiped üzrə Şuşada yarış keçirildi və biz əminik ki, hətta bu yarışlar Qarabağda davamlı olaraq təşkil olunacaq və idmançılarımız da məhz Qarabağda bayrağımızı ucaldacaq. Bizim çatdıracaqlarımız bu qədər. Realda qalın.